Salam, hoş gördük her birinizi. Bugünlerimin cemi 30 dakikaya başa gelen peçeniyeler hazırlayacağım. Çok lezzetli, az erzakla mükemmel peçeniyelerdir. Hazırlamaya geçmeden önce kanalıma desteği için abone olup beğenmeyi ve videolarıma sonradan izleyip yakınlarınızla paylaşmayı unutmayın. İndi ise geçecek hazırlanmasına. Hazırlamaq üçün bir dərin qabın içərisinə 3 ədəd yumurta, yarım stəkan şəkər tozu, bir paket də vanil əlavə edib 2 dəqiqə qarışdırıcı ilə qarışdırıram. Yumurta ile şeker tozunu 2 dakika yaxşı karıştırdıktan sonra önceden elediğim 2 stekan unu ve bir pakette kabartma tozunu elave edip kaşıkla yaxşı karıştırıram. Xəmirim artıq hazırdır. Gördüyünüz kimi xəmir bu qatılıqda alınmalıdır. Xəmiri krem torbasına əlavə edib, ud hissəsini biraz böyük kəsəcəm krem torbasının və yağlı kağız sərilmiş soba listinə xəmirdən bu qaydada yuvarlaq formada əlavə edirəm. Yəni çox böyük əlavə etməyə ehtiyac yoxdur. Göz boyda xəmirlər əlavə edirəm yuvarlaq qaydada. Krem torbası olmayanlar qaşıqla da əlavə edə bilərlər xəmirləri. Mən xəmirlərimi yuvarlaq halda soba listinin içərisinə əlavə edib bitirdim. 200 dərəcəli sobada 20 dəqiqəyə bişirirəm. Artıq bişibdir, gördüyünüz kimi çox gözəl alınıbdır. Və peçeniyaların alt hissəsinə qaynadılıb qatılmış südü bıçaqla çəkib bir-birlərinə yapışdıracağım. Qaynadılıb qatılmış südü cemlə də əvəz edə bilərsiniz və yaxud da ki, siz istəsəz bir-birinə yapışdırmadan sadə də saxlaya bilərsiniz peçeniyalarınızı. Peçeniyalar bir-birinə yapışdırdıqdan sonra qatılaşdırmış süddən kənar hissəsinə də əlavə edirəm. Qaynadılıb qatılmış süddən kənar hissəsinə çəkdikdən sonra kakos ovuntusuna batırıram kənar hissələrini. Bütün peçeniyaları bir-birinə bu qaydada yapışdırıb kənar hissələrini kakos ovuntusuna batıracağım.
Ve budur, benim peçenelerim artık hazırdır. Çok az erzakla, tez başa gelen, yup yumuşak, çok tatlı, lezzetli peçeneler alındı. Herkes hazırlasın. Eminim ki hazırlayanlar hiç vaxt pişman olmayacaklar. Hazırlayacak olanlara önceden nuş olsun deyirəm. Ve kanalıma destek olmamışsınızsa, destek olmak için abone olup ve zil sesini aktiv edin ki, paylaştığım videolarda anında haberdar olun. Ve videolarımı sonradan izleyip, yaxınlarınızla paylaşmayı unutmayın. İzlediğiniz için teşekkür ederim. Gelen videolarda görüşmek ümidiyle. Helalik, sağ olun.